Başnazir Nikol Paşinyanın nəsli Ermənistana Qarabağdan gəlib. Yeni Sabah az Telegraf Kama istinadən məlumat verir ki, bu iddia ilə erməni tarixçi Hayk Demoyan çıxış edib. Ola bilsin Nikol Paşinyan əcdadlarından imtina edir, amma onun əcdadları nəsli 20-ci əsrin əvvəllərində Qarabağdan Ağdərə rayonundan gəlib tarixçi qeyd edib. Ermənistan Başnaziri Nikol Paşinyan 4 kəndi hansı tarixdə Azərbaycanı qaytarmağı planlaşdırır? Aydındır ki, bundan əvvəl Paşinyan Müdafiə Nazirinə əmr verməlidir ki, ordu bölmələrini həmin kəndlərdən çıxarsın. Bunu həyata keçirməklə bərabər geri çəkildikdən sonra ordu birlikləri Ermənistan ərazisində yeni mövqələr müəyyənləşdirməlidirlər. Bu haqda politolog Elxan Şahinoğlu qeyd edib. O deyib ki, İrəvan bu prosesi uzatmamalıdır, çünki zaman onun əleyhinə işləyir. Aprel ayında bu məsələ həllini tapmalıdır. Nikol Paşinyanın Kəlbəcər və Ağdamın boşaldılması nümunəsində olduğu kimi, rəsmi Bakıdan 4 kəndi boşaltmaq üçün zaman istəyə biləcəyi də istisna deyil. Kəlbəcərdə işğal zamanı qanunsuz olaraq yerləşdirilən ermənilər çıxmalı idilər, Qazaxa bitişik 4 kənddə isə ermənilər yaşamır. Ona görə Paşinyana çox zaman verilə bilməz. Paşinyanın 4 kəndin qaytarılması ilə bağlı vaxtı uzatdıqca onun bu qərarına qarşı olanların müqavimət gücünün artmasına da şərait yaradır.